Ermənistanın Azərbaycan ərazilərinə təcavüzü nəticəsində Azərbaycanın işğal altında olan ərazilərindəki 2645 tarixi mədəniyyət abidəsi, 1814 memarlıq, 747 arxeoloji abidə dağıdılıb. Azərbaycanın dini, tarixi və mədəni abidələrinin Ermənistan tərəfindən dağıdılması və təhqir olunması faktlarına dair hesabatda bu məlumatlar əks olunub. Mədəniyyət abidələrini Müdafiə Təşkilatı İctimai Birliyinin sədri Faiq İsmailov bildirib ki, ermənilər bəzi mədəniyyət abidələrini tamamilə məhv edib. Bir çox dini məbədlərimiz, məscidlər isə təhqir olunub. Alban kilsələri təhrif edilib. İşğal olunmuş ərazilərdə xeyli sayda Alban dövrü, yəni Qafqaz Albaniyası memarlığına ait tarix mədəniyyət abidələrimizin formasının dəyişdirilməsinin şahidi oluruq. Bu ərazidə deyək ki, xristianlıq dövrünə qədər və xristianlıq dövrü abidələri bir dəfəli ermənilər öz əmlakı, öz milli sərvətləri hesab edirdilər. Yəni bunların deyək ki, hansının üzərində deyim ki, Alban deyək ki, nişanları nişanları var idi və yaxud da ki, onun üzərində harbasa deyək ki, divar yazıları var idi. Yəni o yazıları onlar oradan götürdülər. Yəni onun əvəzində erməni dilində yazılar qoydular.